var burada, gidersin. Sen çaya kim bakır? Bir bodnuz gönder gelsin. Bir de soğuk olmaz. Bak, bak, bak. Soğuk olmaz. Her söz pencereyi var, penceresizler çok çayı gelir. Allah mübarek olsun, subaylardan geldim. Yeah.
Merhaba. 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 Birer adam ya. Ben benzer başlayacağım. Kamera çekerler. Bir tane video öyleşmiş ya. Hani sabit altımızda galiba. Tam da yani. Yaşam pahalı unutma. Yaşam. Hem şartlarda olur. Hani sen abi burada. Boyumuz abi bir çıkım ya. Dedim mi? Ben ne oldu burası adam? Bu kız mı aklı sana koyup bıza? Thank you.
Shadow. Akşamınız hayırlı olsun aziz hemyerlilerim. Her an bir vazifesi var. Ben de bir bazı vazifem var. Toyları gerek çattırım size kardeş. Allah size can sağlığı uzun ömür versin inşallah. Ayın 18'i Adalet oğlu Abdü için töyleyir İnci'de. Ayın 19'u Kerbalayı Dadaş oğlu sahip için töyleyir Hayette toy akşamı elemir. Ayın 20'si Hacı Ezzab'ın oğlu Mübariz
oğlu için toy eləyir. Həyətdə. Ayın 22-si. Məşədi Nazim oğlu Rıza için toy eləyir. O da həyətdə. Ayın 22-si Kərbəlayı Oxtay oğlu Məhəmməd için toy eləyir. Həyətdə paket poyləmir. Ayın 25-si. Məşədi Böyyağa oğlu Kərbəlayı Ziyad için toy eləyir. O da həyətdə kənd cəmaatını dəvət eləyir. İkiləndə bu sayda toyumuz var. Qoğun da deyim, biləz üçünüzü ki, biraz pulunuzdan ekonom eləyib saxlayırsınız gələn ayı. Ayın 4-ü Ağa Səməd Əhməd oğlu. Oğlu sahib üçün toy eləyir həyətdə. Ayın 9-ü Elman Babaəli oğlu. Oğlu Əli üçün toy eləyir həyətdə. Paket poyləmir. Ayın 17-si Kərbəlayı Nasir Cahangir oğlu. Oğlu için, Rasul için toy eləyir. O da həyətdə. Ayın 18-i Ələmdar Qəssab Əbülfəzin oğlu özü için toy eləyir. O da həyətdə. Ayın 20-si Əzzağı oğlu Bəxtiyar oğlu Əzzağı için toy eləyir. Bizim həyətdə. Ayın 23-i Elçin Yunus oğlu. Oğlu sahib için toy eləyir. Nərdəran Şadlıq Sarayında. Ayın 24-i Əzzağa Natiq oğlu. Meyxanaçı. Özü için toy eləyir. Həyətdə kənd cəmaatını dəvət eləyir. İnakanes. Ayın 27-si Mustafa müəllimin nəvəsi Abdullah'ın oğlu Həsən. Özü için toy eləyir. Həyətdə kənd cəmaatını dəvət eləyir. Allah bu toyların ruhsunu yetirsin. Allah cibimizə bərəkət versin. Hüseyin kardeşim, təbrik edirəm səni. Allah can sağlığı versin. Balovu da təbrik edirəm. Ağıllı bir oğlan olsun. Tutsun öz xanımını zəncirlə bağlanın bir-birinə. Heç vaxt qırılmayın inşallah. Allah qazilərimizə rəhmət etsin. Şehitlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Musiqicilərimizi salamlayıram. Allah sizə can sağlığı versin. Namazdır. Namazdan sonra Allah qoysa toyumuz yine devam edecek. Yiyib içecek, keyif edecek inşallah. Dikkatinize göre kardeşim çok sağ olun. Thank you.
sevgisi. Allah mübarek eləsin. Allah xoşbəxt eləsin. Sağ mübarek. Sərvətin yar olsun ay bəy. Əzinəm ay bəy, əmər ay əmər. Əzinəm ay Sən girmişkən qızıl güllər dərəsən, dərəsən Özün kimi Görmə, ay bəy, toyun mübarək olsun Əzindən binayəndə Başlarım binaya dəyən Əzindən binaya dəyər Qaşlarım binaya dəyər Vallah sənin bugünkü məclisin binaya dəyər
olsun. İlahiden arzum budur ay aziz bey kardeşin ya. Senin bu güzel məclisindən cəmi subaylara, subay dostlarına, qohumlarına belə gözəl toy qismət olsun. Almışlayalım Bülreyde, biz de beyimizi bir tarif edeyim ya Allah. Allah hoş takdirlesin sana. Sen subay dostlarına göre inşallah. Açılsın ömründen gülşen-i güller var ezan olsun. Ne kadri var bu dünyanın en ekber bey sen de hoşbaxt oluyor. Ekber bey sen de hoşbaxt ol ilahi maşallah. Bu güzel kâmet ben nezerden kenar olsun. Ha almışlıyorum beynizi. Allah saklasın dostları. Hem işe kaçmışam evdim İnsafı mürvet olmayan yerden varam ol yerdə ki, nərdaran kəndi kimi haqqı ədalət bərqərar olsun. Bəy atası hardadır, bəyimizin atası? Bəyimizin olar, bəy atası? Sən ata, zəhmət olmasa gəlin bəyimizin yanına, çox xahiş edirik. Atanın qədrini bil ay taze bey. Gez tez olarsan bir ata. Ata getdi seni böyle güzel şen hayata. Atadır ailelerin başlı hem fasimani. Bey atası gözünüz aydın olsun. Allah mübarek eylesin. Allah xeyir versin. Atamın aileni başçı hem fasimani. Bir cefa keşki tanrı onu özü etmiş ata. Ananın nanesi evladını hiç tutmaz inan. Vay o günden atanın nanesi evladı tutar. Thank you.
vatanımadısın, en büyüğü salmaladı. Vatanımadısın, en büyüğü salmaladı. Atam gövher ola gel, elime dehşay alaladı. Yuxusuzun həqədər evladının hicrində min əziyyətlə gözləri giyir yal aladı. Evladın bir yer yanmışsa dər versə ona, hamudan cəhd dərdünə dərman yalanadı. Var hələ də anıyan dayə gözündə baxanlar, çox təəssüf ki buna sadiq duyur balaladı. Olsa da fərsiz oğul hər gecə öz keyfində, gözü yollarda qalan qəlbini qaran anadı. Əcəb düzülümdür ay tazə bəy dostlarımdan yana, hər birinin bənzəri var aslana. Ələşbər bəy bu gözəl toy dönüb dastana, tazə bəy şəhərinə bir almışlar olsun. Dayanıb duyan xanda atan dam kimi, atanın şəninə bir almışdan olsun. Qovuşandan yar yara ürəklər düşər tona, Allah Ələkbər bəy bizə bir oğul payı versin özü kimi ya maşallah mərdi mərdanə. Düz birindən sonra ya Məməz dəyəli qardaşım ya Allah. Sol, sol sənə şör, sol. Bir dənə si edək, si secah zəhmət olmasa. Ay maşallah, şanlı nardaramıza bu gözəl toy günündə həmişə belə şadlıqlar qismət olsun. Kərbəlayı sənəmin, gözü dolu sizdən görəsən. O gün olsun nəvələrimin toyunu eləyəsən. Kamran əmsinin gözləri aydın olsun, dəyərli əmlərinin gözləri aydın olsun. Dayısı Ələskər, valla adam bu cür möhtəşəm qonaqları görəndə, dəyərli qonaqları görəndə, sən yaxşı arzu eləyib, Allah canını sağ edəsin. Valla bu gözəl toyumuzun gül çiçəyini bəzənməsi, bu gələn dəyərli qonaqları huzur qarşılamaq, Allah canını sağ edəsin Kərbəlayı Hüseyni. O gün olsun, həmişə toy nişan eləsin. Ədalət ayının da gözləri aydın olsun. Onlardan alın həmişə ən gözəl toylarında iştirak edeyim. Allah onlara can sağlığı versin. Hoş gəlmişsən məclis-i ülfana tazə bəy. Hoş gəlmişsən məclis-i ülfana tazə bəy. Layimdir hər qədəmin bir qurbana tazə bəy. Bəh bəh bu məclisin zövqü səfasına, qurban olum əhli vəfanın vəfasına. Ay aman, ay aman, aman ay. Həzi Faiqin gözləri aydın olsun. Sağ ol Aysel, Allah sizə razı olsun. Bəy əyləşəcək təxti tacda bərqərar, Tanrı görüm eyləməsin onun müftəlasına. Allahım hal eyləmə.
bəyimizə ey böyük Allah çox görmə olur atasına anasına hamımız deyək Ələkbər bəy toyun mübarəkdir mübarək aman ey aman ey sənəkkarlar bu gözəl dostların şərəfinə bir dənə Araqçunun məndədür ceylan Sərmişəm səməndədür ceylan Araqçunun məndədür ceylan Sərmişəm səməndədür ceylan Aləm gözəl nədənsə ceylan Mənim gözüm səndədür ceylan Aləm gözəl nədənsə ceylan Mənim gözüm səndədür ceylan Ey maşallah
şişe çöme eliyek. Biraz da geriye gidelim. Bu güzel kolektife bir rahat bir reks meydanı yaralak. Hay maşallah. Eyvah, eyvah, eyvah. Allah sağlıksın sizi. Operatörümüz de karşı edilişi, bana da çekilişe kömek eyliyesiniz. Operatör necə dindi? Hoşuma geldi. Allah mübarek eylesin. Ha kardeş, buyur.
alkışlar gelsin, alkışlar. Şanlı bayramımız için. Thank you.
Alkışlar gelsin, alkışlar. Sağ olun, hoş gelmişsiniz bizim kendimize. Hemşe toylara gelesiniz. Hemşe güzel günlerde görüşek. Hemşe yolunuz şanlı Nardaran'a çüksün. Kardeş sen pısak atan mütlaka üstün Nardaranlı diyor. Sen de o başlı sana kurbanlar. Bir tane koçerli yapsın kardeşi. Süleyman'ı.
yollarınız kaçmak olsun. Kerbela Hüseyin'in gözleri aydın olsun. Kamran Emsin'in gözleri aydın olsun. Çok sağ olun değerli sənətkarlar, değerli musikçiler, Əhliman müəllim, səs və nəfəs və qüvvət. Bir elanımız var, xahiş edirəm, səs operatorumuzun bateriyası aparılıb buradan. Bizim hansı değerli əzizimizdəsə onu xahiş edirəm, birdən gətirib gələrdi. Çünki mikrofonların akkumulyatorları lazımdır. Yenə də toyumuz öz ritmiyle devam edir. Yine de muğama, musiqiye, rəqslere yer verecek. Bir tane xahiş edirik. O akkumulyatoru zahmet olmasa təzili bizim için təşkil edirdiniz. Çok xahiş edirik. Değerli qonaqlarımız, gözəl sənətkarımız, Emin qardaşımızın bayaqdan gözəl muğamları, solo çıxışı var. Gəlin bir nardaranlı olaraq, ürəkdən onu alqışlayaq, qonaq gəlib kəndimizə. Sonra həzirlərin istəyinə muğamımıza davam edəcək. Thank you.
Tərpədən bir yuxumuz qaçsın ora. Sahibi üçün gəlib bir neçə cavab sahibi üçün. Gəlin meyvə, da bomba qəlin gəlsə. Gəlin Thank you.
ləblərin yaquta bənzər, səra sərdişlərin dürdanədəndir. Sevgilim ləblərin yaquta bənzər, səra sərdişlərin dürdanədəndir. Belə Sədədanından sözlərim hər bir-bir deyil xəzanədəndir Aballam, aballam Nədəndir sözümə cavab verməmə Nədəndir sözümə cavab verməməyə Həb cəmal gizlədi biz göstərməməyə Nədəndir sözümə cavab verməməyə Cəmal gizlədi biz göstərməməyə O siyah nərgizim məstan edən dünyər Ayəm, Söz vaqifiyyəm Qeyri söz yanımda Əfsanədən deyəm Ya
Osmanlı dağları başında durdum. Dumanla özüme bir heyme kurdum. Dumanlı dağları başında durdum. Dumanla özüme bir heyme kurdum. Kesti hayalimle öz güzel yurdum. Dumanlar başımda duman göründü, duman göründü. Kesti hayalimden öz güzel yurdum. Dumanlar başımda duman göründü, duman göründü. Hazırları yüzüde yeşkinle coştu ya. Hıyalar içinde sanki bir huştu. Sanki bir huştum. Vatan arzusuyla nermeler koştum. Tufanlar başımda dastana döndü, dastana döndü. Vatan arzusuyla nermeler koştum. Tufanlar başımda dastana döndü, dastana döndü. Çaktıkça vətənin elin nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü. Çaktıkça vətənin elin nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü. Deyirlər bülbülə çəmən yaxşıdır. İnsan üçün lalezar vətən yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır. İnsan üçün lalezar vətən yaxşıdır. Vahid sorma vətən nədən yaxşıdır. Adı gəncə könlüm həndan göründü, həndan göründü. Ah, hiç sorma vətən nədən yaxşıdır. Adı gəncə könlüm həndan göründü, həndan göründü. Ah, hiç sorma vətən nədən yaxşıdır. Adı gəncə könlüm həndan göründü.
sağ olun, əliniz var olsun. Təşəkkür edirəm. Ha? Oğlan, nə oldu? Nə? Ha, əziz.